təqdimatında 3 fərqli obraz, 3 fərqli stildə olan dəstlər təqdim edəcəm sizlərə. Birinci dəstimiz, bax belə bir şu gözəl bir dəstimizdir, avantgard stildə, elegant bir dəst. Növbəti dəstimiz yenə də baxın belə bir klasika sevərlər üçün çox gözəl, Chanel obrazında elegant belə bir dəst. Və üçüncü dəstimiz yeni yaşıl alma, belə bir çıxışlar üçün gözəl bir dəst. Dəstlərimiz 42 ölçüdən 50 ölçüyə qədər. Gəlin dəstlərimizi daha yaxından tanıyaq. İlk dəst təqdim etdiyim trikotajdan hazırlanmış dəmir halqalarla belə bir gözəl dəstdir. Kürəyi zamukla belə bir sona qədər və düz qələm ətəyi var, sadə, şıx belə bir gözəllikdir. Çox gözəl dəstdir həqiqətən. Koleksiyamıza yeni daxil olub, istəyən xanım hər bir yerə seçim edə bilər, zövqlə. Növbəti dəstimiz isə, baxın, belə bir vafli parça növündən hazırlanıb, iş xanımlarımıza özəlliklə təfsiyə olunan gözəl bir dəstdir. Chanel stilindən ibarətlərlə gözəl olmaq yarada bilərsiniz. Və bu dəstimizdə xanım xatın xanımlarımız üçün yubiley, banket, ev məclislərinə, qonaqlığa, hətta işə belə zövqlə seçim edib giyinə bilərsiniz. Bütün dəstlərimiz streç, elastik, lekallar mükəmməl bədənə oturuş ideal olan dəstlərimizin tikiliş fabrikləri, testi lüks bir marka. Exposline hamımızın sevimlisi, artıq hər birinizə sevdirdiyim bir firma Exposline'dan və yenə də testidən belə bir gözəl dəst idi. Lüks geyim sevərlər, gözəl, dəbli, baxımlı xanımlar, hər birinizi podiuma dəvət edirik.